Emin Hanım, bir peşəkar olaraq ümumiyyətlə maraqlıdır ki, bugünkü gün hansı ki istifadə edirlər make-up'lar, əvvəllər belə idi ki, make-up'ı edirdin, giydirdin, geri gəlib silirdin. Artıq indi insanlar o qədər ərinirlər, iş xanımları olur ki, və yorulurlar. Gedirlər, qalıcı make-up'lardan istifadə edirlər. Ümumiyyətlə, qalıcı make-up nədir? Onun fəsadları varmı? İstərdim bu mövzuya toxunaq. Qalıcı make-up, yəni bizim, mən indi bunu elə bir şəkildə izah edəcəm ki, bütün xanımlarımız mənə aydın şəkildə başa düşsünlər. Qalıcı make-up, yəni bizim bugünümüzdə olan permanent make-updır. Permanent sözünün mənası qalıcı və daimi deməkdir. Qalıcı makyajlar dəri altına yerilən boyalardır. Burada da, yəni bu özü də çox gözəl bir sənətdir və çox gözəl işlər ortaya çıxartmaq olur. Amma eyni zamanda da mütəxəssis olaraq, yəni məsuliyyəti yenə də bizim üzərimizə düşür. Ona görə ki, biz dərilərə görə rəng seçimləri etməliyik, istifadə etdiyimiz boyaların tərkibini çox gözəl bir şəkildə bilməliyik, əks təsiri olmasın. Bəzi xanımlarda allergik ola bilər, yəni bunlara sual vermək lazımdır, soruşmaq lazımdır, məlumatda olmaq lazımdır ki, hansı bir xanımın allergiyası var mı, yox mu, hər hansı bir maddə. Çünki bu dəri altına istifadə olunur. Amma normalda çox gözəl bir seçimdir və iş xanımları daha çox müraciət edirlər və hətta ev xanımları da müraciət edirlər. Çünki iş xanımları niyə müraciət edirlər? Səhər yuxudan oyanırlar, onların makyaj etməyə zamanları yoxdur. Ona görə hazır şəkildə evdən çıxırlar. Yəni, bura aid dodaq qalıcı makyajı, göz layneri qalıcılığı 2 il müddətindədir. Dodaq qalıcı makyajı da 2 il müddətindədir və qaşlarda bugünümüzdə çox dəbdə olan və həddindən artıq çox tələbat olan mikroblading dediyimiz tük effekti üsullardır. Bu da çox gözəldir. Təbii ki, bunu da mütəxəssis əgər düzgün dəri altına istifadə edərsə, yer edərsə, çox gözəldir. Yəni. Ən yaşlı pasiyentinizin neçə yaşı var? Mənə maraqlıdır. Bax, bu kosmetoloji prosedurları üsullar. Ən yaşlı 80 yaşında bir xanım var və demək olar ki, hər 6 aydan bir mənə müraciət edir və tez-tez gəlir. Çox sevdiyim bir xanımdır, hətta onu sevirəm ona görə ki, bu yaşında belə özünə baxımlıdır yəni. Biz bir daha bildik ki, indi gözəlliyin yaşı yoxdur. İstəyindən yaşı daha müraciət edə bilirlər. Maşallah, səhəsən, ən yaşdakı 20-dən yuxarı, 20 deyək. Bəli, 20-dən yuxarı yüngül proseduralarla başlamaq lazımdır. 50 yaşa qədər proseduralar yaşa görə dəyişir.